Önce qeyd edim ki, söylediğim bu ifadeler ünvanlıdır. Söylediklerim ünvanlı olsa da başkalarının da dinləməsində fayda var ki, gələcəkdə qarşılarına çıxan insanları tanıya bilsinlər. Həyatın çox qəribə xüsusiyyətləri var. İnsan var, həyata uyğunlaşır. İnsan da var, həyat ona uyğunlaşır. İnsanları fərdiləşdirən də elə bu xüsusiyyətləridir. Çox düşündüm ki, bu barədə heç bir söhbət açmayım. Səbr etdim, çox səbr etdim. Lakin 6 ay müddətində gördüklərim məni bu söylədiklərimi ifadə etməyə məcbur etdi. Çox zaman deyirik ki, susmaq qızıldır. Amma bəzi insanların elədiklərinin qarşısında sustuqca səni zəif sayarlar. Odur ki, susmaq heç də qızıl sayılmır. Gərək sözü yerində və vaxtında deyəsən ki, hər kəs payını götürsün və səhvini anlasın. Deyirlər ki, sözü yiyəsi götürər. Elə mən də o məqsədlə deyirəm ki, dilə gətirdiyim bu ifadələri sahibləri götürsün. Belə ki, bu həyatda yaşadığım sürəcə qarşıma çıxan çox insanlar görmüşəm. Rastlaşdığım insanların arasında hər sahədən olan insanlar olub. O insanların bəziləri üçün elə addımlar atmışam ki, bəlkə də onların öz həyatında xeyirlərinə mənim qədər addım atan olmayıb. Amma nə fayda? O bəhs etdiyim insanlar bu həyatda yalnız öz şəxsi mənfətlərini düşünənlərdir. Onlar özlərindən başqa heç kimi düşünməzlər. Səndən isə sənə ehtiyacı olduqları zaman sadəcə istifadə edərlər. Sən öz aləmində həmin insana dost münasibəti bəsləyərsən, sənin münasibətin həqiqi olar, lakin onun sənə olan münasibəti şəxsi məqsəd daşıdığından saxta olar. 6 ay müddətində bəzi insanlardan nələr gördüm və nələr eşitdim. Onlar özlüyündə özlərini ağıllı hesab edərlər. Əslində isə özləri də yaxşı başa düşürlər ki, onlar sadəcə və sadəcə saxta niyyətli fərdlərdirlər. Deyək ki, biri sizdən xahiş edər ki, mənə qarşı hansısa bir qrup əks təbliğat aparır və sizdən onu müdafiə etməyi, həm də həmin əks qrupa qarşı əlində olan təsir edici bir vasitədən istifadə edib onu susturmağı istəyər. Sənin münasibətin həqiqi olduğundan, biri dediyiniz xahiş edənin istəyinə uyğun olaraq onu müdafiə edərsən və həmin əks qrupa qarşı əlində olan bütün imkanlardan istifadə edib onu susturarsan, bu addımlarla da həmin əks qruplarla düşmən olursan, qəribədir, kimə görə düşmən oldun? Məsələ də elə bundadır. Sən xeyrinə çalışdığın şəxs gözünün qarşısında utanmadan səni bir kənara qoyub başqalarından yapışar. Yəni, başqaları ilə iş birliyinə girib səni yadına belə salmaz. Zərrə düşünməz ki, axı, ən çətin günümdə bu adam mənə dəstək olub, özü də necə dəstək? Hansı ki, o şəxs ən çətin günündə hər kəsin əks təbliğatına məruz qalanda, sən o şəxsə görə hər kəsi qarşısına alıb mübarizə aparmışsan və düşmən qazanmışsan. Dəstək olduğun insan bunu zərrə düşünməz. Çünki o, səninlə həqiqi dost və ya tanış olmayıb. Onun sadəcə bir niyyəti olub, şəxsi məqsədinə çatmaq. Niyyəti hasil olandan sonra isə sənin ona görə bir dəyərin qalmır. Bax, budur həyatın müəmması və insanın etibarsızlığı. Məni ən çox düşündürən, bilirsinizmi nədir? Belə insanların özünə düşməyən olanlara sığınması. Digər tərəfdən, bəhs etdiyin o şəxslərə itirdiyin zamanın ucubatından sıxıntılarla qarşılaşırsan. Digər tərəfdən, bəhs etdiyin o şəxslərə itirdiyin zamanın ucubatından sıxıntılarla qarşılaşırsan. Əlində olanları da yavaş-yavaş itirirsən. Haqqında danışdığın şəxslər səndənmi və ya başqasındanmı başıva gələnləri eşidərlər, lakin heç yerlərindən belə tərpənməzlər. Əksinə, yaxından onları izləyərkən, görürsən ki, başıva gələn sıxıntılara görə sevinirlər. Sanki əzəldən bu adamlar sənə düşmən olublar ki, onları sən dost kimi qəbul etmirsən. Əslində sən haqq yoldasan, onlar bunu dərk etməzlər. O xarakterdə olan şəxslərin yalnız bir adı var, xəyanətkar. Onların nə sənə, nə dövlətə, nə xalqa, nə də vətənə faydaları olmaz. Şəxsi məqsədləri üçün lazım gəldikdə vətəni belə satarlar. Bax, budur müəmma, budur onlar. Hörmətlə, Rəhman Cəbiyev, xüsusilə faydalı olan insanlar üçün.